Eşitmişsiniz bize bəzən deyirlər ki, dininiz matəm dinidir, bəzən dinimiz qəm dini kimi görünür filan. Əvvəla mən həmişə Məhərrəm ayında xütbələrdə bunu demişəm, bir daha deyirəm ki, onların düşündüyü qəmdən deyil aşura qəmi. Qəm haqqında bir yanlış təsəvvür var, elə bilir ki, cəmaat zorla gəlir ağır acı çəkməyə. Bu yanlış düşüncədir. Əgər bu qəm insanlara ağrı acı yaşatsaydı, öldür insanlar gəlməzdi. Heç vaxt. Nə qədər savab deyirsən deyir. İnsan ağrı acının dalıca kütləvi şəkildə getməz. Bunlar başa düşmür bəzi insanlar ki, bu qəm gördüyün qəmlərdən deyil. Bu qəm pozitiv bir qəmdir. Bu qəm sevinclə qarışıq bir qəmdir. İmam Hüseyn qəmi adam qəmlənəndən sonra məclisdən çıxanda elə bilsən ki, ruhunda bir təravət var, yüngüllük var. Adam zövq alır, ruh bu qəmdən zövq alır. Bu o görünən o ay məsələn evim əlimdən çıxdı, oturub ağlayır. Bu elə bir bu qəmləndir. Cəmaat yığışıb burada acı qəmlə qəmlənir. Xeyr. İslam dininin təqdim elədiyi qəm də pozitivdir, sevinc də. Amma mən bir şey də sizə deyim ki, biz o dinimizin sevinç hissəsini də insanlara göstərməliyik, nümayiş etdirməliyik. Bəzilərinin haqqı var. Çünki qəmi görürlər, amma sevinci görmürlər bizim üzümüzdə, çöhrəmizdə. Bizim ünsiyyətimizdə, rəftarımızda. Bir adamı qaşqabaqlı görürsə bütün günü ətraf, qohum, əqraba tanış, böyle başı aşağı qaşqabağı gedib məsələn filan duanı oxuyur, filan məscidə gedir, ibadət edir, gəlir. Ancaq qaşındakı o düğünlər açılmırsa və bir də ki Məhərrəmdə sinə vuran yerdə görürsə, deyir, haqqı var desin ki sizin elə gününüz belə keçir. Hərçənd ki dinimiz nə dediyi mömin güləriz olar, münafiq qaşqabaqlı. Möminin sevinci üzündə hiss olunar. Görünür ki bu dərindən bir sevinç var bunun vücudunda. Dərindən bir şadlıq var bunun vücudunda. Sevinç var, pozitivlik var, eşq var, şövq var, zövq var. Bunları hiss eləsələr insanlar dindarların çöhrəsində çox təsir olar, müsbət təsir olar. Yoxsa haqqı var soruşsun ki, sən niyə həmişə kefsizsən? Niyə həmişə kefsizsən. Biz bəzən qəm haqqında hədislər oxuyuruq. Deyirək ki, müminin qəmi ürəyində olar falan. O qəm elə bilir bizim o qəmlərdəndir. Üzümüzdən zəhrimar tökülür, deyir bu qəm çəkilir. Bu hədisdə deyilən qəmdir. Xeyr. Hədisdə deyilən qəm üzdə zəhrimar görüntüsü yaratmır. Bu qəm elə sevinclə bərabər bir qəmdir. Bayaq dediyim kimi. Bu qəm əksinə insanı ruhunu vəcdə gətirir, sevindirir. Bu qəribə bir qəmdir. Bunu izah eləmək indi bugün vaxt yoxdur. Keçmişdə mənim söhbətlərim bu mövzuda şəxsən danışmışam bu məsciddə. İnsanları dinə cəzb eləmək üçün insanlar, inanclı insanlarda, dindarlarda şadlıq görməlidirlər. O şadlıqdan yox, səhərdən axşamacan görürük. O şadlıq, biz sanki şadlıqdır. Səhərdən açırsan oxuyub oynayırlar televizoru. O şadlıqdan o bir sans şadlıqdır. Qəmdən qaçmaq istəyir. Dünya qəmli daxil. Qəmdən qaçmaq istəyir. Özü üçün yalandan süyünü şadlıq görüntüsü formalaşdırır. Qəmi daha da artırır. Ondan danışmıram mən. Amma dərin bir sevinc var mənəviyyatda, imanda. Dərin bir sevinc var. Dərin bir şadlıq var. Və bu dərin sevinci dadmaq üçün dindarlığın, imanın aşağı səviyyəsi kifayət eləmir. Qəm üçün aşağı səviyyəsi bəs eləyir. İmam Hüseynə qəmlənmək üçün iman az da olsa müsibət o qədər böyüdür ki qəmlənirsən. Amma sevinmək üçün gərək sən zəhmət çəkib imanın zirvəsinə qalxasan. Deməli Ramazan ayında mən sizi, özümü, hamımızı imanın zirvəsinə dəvət eləyirəm ki, bəli, mənəviyyatda aza qanı olmayaq. Elə bir zirvəyə çataq ki, sevinci bütün vücudumuzu bürüsün. Mən çox ariflərlə təmasda olan adamların yazdıqlarını oxumuşam. Deyirlər ki, çöhrəsində, vücudunda qəribə bir sevinc var idi. Yaxınlaşırdın, sən də şad olurdun. Sən də sevinc, şad olurdun. Dərin bir sevinc aləmində yaşayır. Böyük mənəviyyatlı insanlar. Səthi sevinc deyil o. Səthi sevinci şadlanmağa nə var ki, sevinmək, o dinsizlər də sevinir. Daha çox adama elə gəlir ki, sevinirlər. Amma o sevinc deyil, o ötəri bir hissdir. Sevinc də insana layiq sevinc olmalıdır. İnsan nə qədər dərindir, sevinci də o qədər dərin olmalıdır. İnsanın
Qəlbini müayinə edirsən. İstəyirsən biləsən ki, mömin deyə yox. Ha? İmanı nə qədərdir? Cismin müayinəsi yoxdur, ruhun da müayinəsi var. Müayinə elə gör, sevincin dozası nə qədərdir? Sevincin his, nə qədər şadlığı var vücudunda. Əleyhissalam buyurur ki, möminləri belə tərif edir. Buyurur ki, daimən nişatu, sevinci daimidir. Bir an sevinci onu tərk eləmir. Sevinç göstəricidir ki, bu imanlıdır, bu mömindir, iman əhlidir. Bir dənə size söz deyim, bunu yadda saxlayın. Yani bu istifadə elədiyim şeylərdir hədislərdən. Qəlbi xəstə adam nə gülə bilir, nə ağlaya bilir. Belə bir cür şikəsdir. Nə sevinci sevincidir, deyir, nə yeməyi öz adam yeməkdir, nə xəstəliyi bir şeydə deyir. Nə sevinci sevincidir, nə qəmi qəmdir. Nə sevinci adam sevincidir, nə qəmi adam qəmidir. Qəlbi şikəst olan adamların. Nə başqalarının qəmini ağlaya bilir, nə başqalarının şadlığına sevinə bilir. Heç vaxt görməzsən ki, kimi üçünsə sevinsin. Sevinirsə mütləq 5-10 manat qabaq olmalıdır. Buna nəsə olub ki, sevinir. Qəmlidirsə mütləq öz başına nəsə gəlib ki, qəmlənir. Bu göstəricidir, insanın qəminə, sevincinə bax, gör səviyyəsi nə qədərdir, kimdir, hansı səviyyədədir. Allah Quran hədisdə buyurur, hədisi qudsidir bu. Məli əvliyai vəlhəmmə biddunya. Buyurur ki, mənim dostlarımın, Allah deyir, mənim dostlarımın dünya qəminə nə işi var ümumiyyətlə? Mənim dostum hara, dünya üçün qəmlənmək hara? Belə sual verir. Deyir, mənim dostumun dünya qəmi ilə nə işi var? İnnəl həmmə yuzihi bu həlavətə münacati min qulubihim. Buyurur ki, dünyanın qəmi mənlə münacat eləmək şirinliyini olan ürəyindən çıxardacaq. Kim ki dünya üçün ah çəkdi, mənə səcdə eləyəndə ləzzət almayacaq. Mənə ibadət eləyəndə ləzzət almayacaq. Hədislərdə belə məzmunda sözlər var ki, bütün dünyanın hamısını yığ, sənin bir dənə ah çəkməyə dəymir. O qədər qiyməti yoxdur bunun. Allah da soruşur, deyim, mənim dostlarımın bu qəmlə nə işi var? Dünya üçün niyə qəmlənməlidir mənim dostlarım? Hansı səbəbdən? Ondan sonra deyir, ey Davud, Davud Peyğəmbərə deyir, mənim xas bəndələrim heç vaxt qəmli deyirlər, yəni dünya üçün qəmlənməzlər. Yəni özləri üçün qəmlənməzlər. Şadlıq var, şadlıq var, qəm var, qəm var. Qalıb hansı, qəlbi xəstə adam ancaq öz kiçik işləri üçün sevinir, ancaq öz kiçik işləri üçün, cılız məqsədləri üçün, cılız mənafeləri üçün kədərlənir.